You have always stood up for the Ukraine. Ve biz daim Azərbaycanın ərazi bütövlüyünü dəstəkləmişik. Mən çox şadam ki, sülh bərqərar olubdur şu Azərbaycanda. Biz bugünlərim Qarabağ bölgəsində də olduq. Mənim dedirəm ki, Qarabağda yenidən qurma işləri uğurlu müvəffəqiyyətlə bu yaxınlarda aparılacaqdır, başa çatdırılacaqdır və bu regionda sülh bərqərar olacaqdır. Prezident administrasiyasına təşəkkürümü bildirmək istərdim ki, bizi bu səfərə dəvət etdilər və onu təşkil etdilər. Is that they invited us for this tour.